Alban Udi Hristiyan dini icmasının üzvlərinin 26 iyun Silahlı Qüvvələr Günü münasibətilə erməni işğalından azad edilən ərazilərə səfəri Suqovuşan qəsəbəsindən başlayıb. Dini icmanın üzvləri Suqovuşandakı 5-ci əsrə aid və ermənilərin öz məbədləri kimi qələmə verdikləri tarixi Alban məbədində olurlar. Kilsədə dini ayin icra edildi. Az önceki Azərbaycan torpağında bir daha müharibə olmasın. Ona görə ki, Azərbaycan xalqı sülhsevər xalqdır. Biz qonaqpərvər xalqıq. Bugün de gelmişik bu məbədə. Biz bu torpaqları azad elədiyi üçün Azərbaycan ordusuna, şəhidlərə Allahdan rəhmət dilədik. Qazilərə can sağlığı arzu edirik. Bir de müharibə olmasın. Bugün bayram günüdür, ordumun günüdür. Arzu eləyək ki, yəni ordumuz güclü olsun, həmişə olsun. Sonra icma üzvləri Talış kəndində yerləşən 1700 il əvvəl inşa edilən kilsəni də ziyaret etdilər. Ziyaret zamanı icma üzvləri Azərbaycan torpaqlarının azadlığı uğrunda şəhid olan soydaşlarımızın xatirəsinə dualar oxudular. Allahdan rəhmət dilədilər. Onlar tarixi məkanda dini ayin icra edib şam yandırdılar. Alban Udi Xristiyan icmasının nümayəndələrinin işğaldan azad olunmuş ərazilərimizdəki məbədlərə bugünkü səfəri bayram səfəri oldu. Məbədlərdə Azərbaycan ordusuna dualar edildi. Bununla yanaşı bu torpaqları işğaldan azad edərkən canını vətənə qurban vermiş şəhid oğullarımız da yad edildi. Onların da ruhlarına dualar oxunub şamlar yandırıldı. Alban Uni Hristiyan dini icmasının üzvləri, ölkə başçısı Prezident İlham Əliyevin rəhbərliyi ilə işğaldan azad edilən ərazilərdə geniş bərpa quruculuq işlərinin aparıldığını əsas gətirərək vurğuladılar ki, bütün tarixi mədəni və dini abidələrimizin tezliklə bərpa ediləcəyinə də əmindilər. Elnur Tofiq, Elmin İsfəndiyarov, Orxan Qasımlı, Rauf Məmmədov, ASTV Xəbər.